hər il Azərbaycana xeyli sayda turist səfər edir. Onlar arasında Şəhidlər Xiyabanını ziyaret edənlərin də sayı az deyil. Lakin burada nə Azərbaycan dilində, nə də digər müxtəlif dillərdə heç bir məlumat lövhəsinə rast gəlmək mümkün deyil. Vətənə can deyib can verənlərin uyuduğu məkan. Bu doğma məkanın ziyarətçiləri daim olur. Demək olar ki, kiçikdən böyüyə hər bir kəs igidlərin məzarını ziyaret edir, onların ruhlarına dualar oxuyur. Vətəndaşlarımızın çoxusu mövzu ilə bağlı məlumatlıdırlar. Ancaq Şəhidlər Xiyabanı ziyaret edən turistlərin əksəriyyəti nəzərə alınmayıb. Düşünürəm ki, bura tarix haqqında, ölkə haqqında danışan önəmli bir yerdir. Biz turist olaraq bu məlumatları əldə etməliyik. Biz onu yaşamışıq, bilirik, amma bizim övladlarımızın ondan xəbəri yoxdur. Mən çox istəyərdim ki, tanıtım lövhəsi olsun. Məktəblərdə, məsəl üçün, dərsliklərdə versələr də olsa da, amma bura girişdə yəni, tanıtım lövhəsi olmalıdır ki, tələbələr, ya şagirdlər bilməlidir, neçə şəhidimiz var. Nə zaman şəhid olublar, nə üstündə şəhid olublar. Belə olan halda sual yaranır. İlk dəfə yolunu Şəhidlər Xiyabanından salan xarici vətəndaş bu məkan haqqında necə məlumat ala bilər? Millət vəkili Razi Nurullayev deyir ki, sözü gedən problemin tezliklə həll olunması üçün mövzu Milli Məclisə də müzakirə olunub. Şəhidlər Xiyabanında informasiya tablolarının olmaması xarici vətəndaşların başa düşməsinə, anlamasına çətinlik yaradı. Bu məsələ Milli Məclisdə də qaldırılıb. Bu məsələ hər zaman mediada da olur, amma nəsə həllini tapa bilmir. Amma bu nə bir xərc tələb eləyən məsələdir, nə də böyük bir əziyyət tələb eləyən məsələdir. Sadəcə olaraq informasiya tablosunun yazılması və ora yerləşdirilməsi kifayət edir. Fakt odur ki, aidiyyatı qurumlar bu mühüm məsələyə bugünə də biganə yanaşıblar. İndən sonra necə olacaq bu sual altındadır. Mövzuya yenidən qayıdacağıq. Ruhiyyə Balakişiyeva, Şəhriyar Dövlətov, ATV Səhər.